Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanda əsir saxlanılan Azərbaycan hərbçisi Akşin Bəbirova 11 il 5 ay müddətinə həbs cəzası verilib. Biqaz APA-ya istinadən xəbər verir ki, bu barədə Sputnik Armeniya məlumat yayıb. Akşin Bəbirov Ermənistanın dövlət sərhədini qanunsuz keçməkdə, odlu silah və döyüş sursadı daşımaqda ittiham olunurdu. Əsirlikdə olan digər hərbiçimiz Hüseyin Axundovla bağlı istintak tədbirləri davam edir. Qeyd edək ki, bu ilin aprelində Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd boyu ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan ordusunun itkin düşmüş əskərləri 2004-cü il təvəllüdlü Bəbirov Akşin Qabiloğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyin Əhlimanoğlu Ermənistan tərəfində əsir götürülüb.